Bakı şəhəri Səbail rayonu Etibar Əliyev adına 162 nömrəli tam orta məktəbin 3-cü mərtəbəsindən özünü ataraq bədən xəsarətləri alaraq xəstəxanada dünyasını dəyişmiş 8-ci sinif şagirdinin ölüm faktı üzrə Bakı şəhər prokurorluğunda cinayət məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlanılıb. Bakı şəhər prokurorluğu və Bakı şəhər üzrə təhsil idarəsinin məlumatına görə hadisə aprelin 4-də baş verib. Xəsarət almış şəxs müalicə olunmaq üçün bir saylı şəhər klinik xəstəxanasına yerləşdirilib. Aparılan müalicə tədbirlərinə baxmayaraq o aprelin 6-sında xəstəxanada dünyasını dəyişib. Məlumata görə Bakı şəhəri üzrə təhsil idarəsi tərəfindən qeyd olunan məsələ ilə bağlı xidməti araşdırma aparılır. Ermənistanın müdafiə naziri David Tonayan Azərbaycana qarşı yenidən hədələyici tonda danışıb. Erməni kütləvi informasiya vasitələri xəbər verir ki, nazir bir neçə gün öncə Nyu-Yorkda erməni icması qarşısında yeni müharibə, yeni ərazilər tezisini təkrarlayıb. Təxribat baş verərsə, ərazidə üzbə-üz görüşəcək, düşməni ram edəcək ki, gələn səfər belə adımlar atmasın, söhbət standart adımlardan getmir. Ehtiyac yaranarsa, bizim hücum qruplarımız rəqibin arxa cəbhəsində də xaos yarada bilər, deyə David Tonayan bildirib. Cəlabat rayonu Muğan kəndində yerli əhali etiraz aksiyasına çıxıb, yerli fermerlər topladıqları kartof məhsulunu sata bilmədiklərindən giləyləniblər. Hər 20 tonluq yük maşınına 20 min manat gömrük rüsumu tətbiq olunur. Yerli sakinlər bu səbəbdən kartof məhsulunu sata bilmirlər. Hadisə yerinə Cəlabat rayon icra başçısı Namiq Zeynalov da gəlib, lakin başçının verdiyi təklif yerli əhalinin qayna etməyib və razılaşmayıblar. Xatırladaq ki, baş nazir Novruz Məmmədov Azərbaycan Respublikasının xarici iqtisadi fəaliyyətinin mal nomenklaturası idxal gömrük rüsumlarının dərəcələri və ixrac gömrük rüsumlarının dərəcələrində dəyişikliklər edilməsi barədə qərar imzalayıb. Qərara görə aprelin 30-una dək ölkədən ixrac olunması üçün kartofun 1 kiloqramına 1 ABŞ dolları gömrük rüsumu tətbiq ediləcək. Azərbaycan hökuməti ölkəyə idxal olunan soğana gömrük rüsumunu ləğv edib. Bu barədə İqtisadiyyat və Kənd Təsərrüfatı Nazirliyinin birgə məlumatında bildirilir. Məlumatda deyilir ki, son vaxtlar daxili bazarda kartof, soğan və kələmin qiymətlərində ciddi artım baş verib. Bununla əlaqədar Nazirlər Kabinetinin 5 aprel 2019-cu il tarixli qərarı ilə beynəlxalq təcrübəyə uyğun olaraq həmin məhsulların istehsal mövsümü də nəzərə alınmaqla kartofun ixracına bu il aprelin 30-una qədər, soğan və kələmin ixracına isə bu il mayın 31-inə qədər ixrac rüsumu tətbiq edilib. Bundan başqa, soğanın idxalına tətbiq olunan spesifik rüsum həmin müddətə qədər ləğv edilib. Atılmış addım daxili bazarda qiymət sabitliyinin təmin olunmasına, ölkə əhalisinin bu məhsullara olan tələbatının daha dolğun ödənilməsinə xidmət edir. Sahibkarların məhsullarının satışında yarana biləcək çətinliklərin aradan qaldırılması istiqamətində zəruri tədbirlər görüləcək deyə məlumatda qeyd olunub. Biz hesabatın hər müzakirəsi zamanı Azərbaycana münasibətdə tənqidlər eşidirik, ancaq Azərbaycanda baş verən müsbət dəyişikliklər barədə heç nə deyilmir. Bu fikirləri Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri Səməd Seyidov, Aşbab Bürosu və Daimi Komitəsinin hesabatlarını müzakirəsi zamanı bildirib. Onun sözlərinə görə Ermənistanın Aşbadakı nümayəndə heyətinin nifrət aşılayan çıxışları dəyişmir. Stat: Azərbaycanda müsbət dəyişikliklər baş verir. Məsələn, Aşbada İlqar Məmmədovun adı tez-tez hallanır, halbuki ona qarşı bütün iddialar Azərbaycanın Ali Məhkəməsi tərəfindən geri götürülüb. Bu da insan haqları üzrə Avropa Məhkəməsinin tələbləri ilə tamamilə üst-üstə düşür. İkincisi, Azərbaycan Prezidentinin bu yaxınlarda imzaladığı əf fərmanını nümunə gətirmək olar. Eyni zamanda Prezident İlham Əliyevin Azərbaycanda ədliyyə və məhkəmə sistemində islahatların aparılmasına dair qərarını misal gətirir. Bu da Avropa Şurası dəyərləri ilə tamamilə uyğun gəlir,